Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Milli Məclisin pay siyasəti başladı. Rusiya ilə Ermənistan yeni əraziləri işğal edə bilər. Narkoloji mərkəzdə yanğınla bağlı həbs edən vəzifəli şəxs vəfat etdi. Bakıda avtobus qatara çırpıldı, ağır yaralılar var. Bugün bunlardan danışırıq, günün digər xəbərlərini də diqqətinizə çatdıracağıq, bizimlə qalın. Bugün Azərbaycan Milli Məclisinin pay siyasətinin ilk plenar iclası keçirildi. İclas gündəliyinə 62 məsələ daxil idi. Bugün Azərbaycan Milli Məclisinin pay siyasətinin ilk plenar iclası keçirildi. İclasın gündəliyinə 62 məsələ daxil idi. Bunlar vəkil və vəkillik fəaliyyəti haqqında, Azərbaycan Respublikasının insan hüquqları üzrə müvəkkili haqqında, aviasiya haqqında, istehsalat, bədbəxt hadisələr və peşə xəstəlikləri nəticəsində peşə əmək qabiliyyətinin itirilməsi hallarından icbari sığorta haqqında, sahibkarlıq sahəsində aparılan yoxlamaların tənzimlənməsi və sahibkarların maraqlarının müdafiəsi haqqında, standartlaşdırma haqqında və s. qanunlara dəyişiklik layihələridir. Növbəti iclas isə oktyabrın 5-də keçiriləcək. Mövzunu davam etdiririk. Bugün Milli Məclisin 2018-ci il pay sessiyasında Fazil Mustafa ölkədə məmurların hüquqlarının müdafiəsi haqqında qanun qəbul olunması təklifi ilə çıxış edib. O, Azərbaycanda vəzifələrə yeni təyinatlar olduğunu və bu təyinatlardan sonra köhnə kadrların yenilərlə əvəz olunduğunu dedi. Məmurların hüquqlarını qoruyan mexanizm olmadığına görə 10-15 il yetişən savadlı məmurlar asanlıqla sıradan çıxarıldığını deyən Fazil Mustafa təklif edib ki, hansısa qurumun rəhbərinə yeni şəxs gətiriləndə 6 ay ərzində heç kimə toxunulmasın. Biz işğal olunmuş ərazilərimizlə bağlı qanun layihəsi hazırlamalıyıq. Bunu Milli Məclisin iclasında deputat Qüdrət Həsənquliyev deyib. Milli Məclisin bugünkü iclasında deputat Qüdrət Həsənquliyev işğal olunmuş ərazilərdə xarici şirkətlərin sayının artdığını və bununla bağlı qanun qəbul olunmadığını, bundan sonra da həmin şirkətlər haqqında qanuna uyğun olaraq qərarlar qəbul edilməli olduğunu vurguladı. Qüdrət Həsənquliyev həmçinin Azərbaycanın yeni ərazilərinin də işğal olunma ehtimalından da narahatlığını ifadə etdi. Belə bir fikirlər səsləndirilir ki, Azərbaycan Ermənistanın öhdəsindən gələ bilmir. Bizim torpaqlarımızı işğal edən ölkə Rusiyadır. Biz nə qədər hərbi potensialımızı artırsaq da, Rusiya Ermənistana hərbi dəstək verdiyi halda bizim torpaqlarımız işğaldan azad edilə bilməz. Hətta ola bilər ki, bu ölkələrin əlbirliyi ilə bizim yeni ərazilərimiz də işğal olunsun. Deputat həmçinin bildirib ki, Ermənilər işğal olunmuş ərazilərimizdə təbii sərvətlərimizi istismar edirlər. Respublika Narkoloji Mərkəzində baş verən yanğınla bağlı həbs edən həkim Azad Ələkbarov vəfat edib. Bu barədə Oxu Azad Ələkbarovun vəkili Fuad Ələkbarov məlumat verib. Respublika Narkoloji Mərkəzində baş verən yanğınla bağlı həbs edilən həkim Azad Ələkbarov vəfat edib. Bu barədə Azad Ələkbarovun vəkili Fuad Ələkbarov məlumat verib. O deyib ki, Azad Ələkbarov Müdafiə Nazirliyinin hospitalında sentyabrın 28-dən 29-una keçən gecə vəfat edib. Vəkilin sözlərinə görə Ələkbarov bir müddət əvvəl infarkt keçirib. Qeyd edək ki, Azad Ələkbarov mərkəzin şöbə müdiri vəzifəsində çalışıb. Bakıda Xəzər rayonu Binə qəsəbəsində sərnişin avtobusu ilə qatar toqquşub. Hadisə nəticəsində bir nəfər ölüb, 34 nəfər yaralanıb. 5 nəfərin vəziyyəti isə ağır olduğu deyilir. Bugün saat 14:35 radələrində Bakının Binə qəsəbəsi ərazisində 160 nömrəli müntəzəm marşrut xətti üzrə hərəkət edən 10TG106 dövlət qeydiyyat nişanlı sərnişin avtobusu ilə qatar toqquşub. Bir nəfər ölüb, 34 nəfər yaralanıb. 5 nəfərin isə vəziyyəti ağırdır. Bakı Nəqliyyat Agentliyindən verilən məlumata görə 160 saylı avtobus Ayşən LTD məhdud məsuliyyətli cəmiyyətinə məxsusdur. 160 saylı avtobus Sabiq Nəqliyyat Naziri Ziyan Məmmədovun yaxın qohumu və kəndlisi kimi tanınan Ayşən LTD MMC-nin direktoru İradə Əliyevanındır. Ayşən LTD MMC-yə məxsus digər avtobus xətləri də mövcuddur. Mətbuatda dəfələrlə bu şirkətə məxsus avtobus sürücülərinin kobud şəkildə qayda pozmaları ilə bağlı məlumatlar qeyd olunsa da, nədənsə bugünə kimi heç bir tədbir görülməyib. Təkcə ötən il ərzində bu şirkətə məxsus bir neçə avtobus qəza törədib. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti məsələ ilə bağlı açıqlama verib. İctimaiyyətlə əlaqələr şöbəsinin müdiri Sevinç Qədirova hadisədə qurumun heç bir günahının olmadığını söyləyib. Bu məsələdə Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin heç bir günahı yoxdur. Keçid qorunan keçiddir və həmin an yol hər iki tərəfdən bağlı olub. Burada qatarların maksimal hərəkət sürəti 40 km/saat nəzərdə tutulub. Hətta maşinist qatarı 30 km/saat sürətlə idarə edib. Buna baxmayaraq, bütün avtomobillər dayanıb gözlədiyi halda avtobus sürücüsü keçə biləcəyini düşünərək sürətlə qatar xəttinə çıxıb və qəza baş verib. Mən hazırda hadisə baş verən əraziyə gedirəm. İctimaiyyətə daha ətraflı məlumat verəcəyik.
Yenidən Milli Məclisin bugün keçirilən iclasına qayıdırıq. Belə ki, iclasda deputat Qüdrət Həsənquliyev və Araz Ələzadə arasında gərginlik yaşanıb. Məsələnin çox uzandığını görən spiker söhbətə müdaxilə edib. Sentyabrın 15-də Bakının işğaldan azad edilməsinin 100 illi ilə bağlı parad keçirildi. Bu, Rusiya milli siyasətçiləri, o cümlədən də deputat Araz Əlzadəni qıcıqlandırmışdı. Mənim çıxışımda da Araz Əlzadəni qıcıqlandıran o idi ki, demişdim. Dağlıq Qarabağ münaqişəsinin arxasında Rusiya dayanar. Bunu Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri deputat Qüdrət Həsənquliyev parlamentin oktyabrın 1-də keçirilən ilk plenar iclasında deyib. O qeyd edib ki, Araz Əlzadə indiki çıxışları ilə keçmişini unutdura bilməz. Onun hara bağlı olduğunu hər kəs yaxşı bilir. Araz Əlzadənin sabiq prezident Ayaz Mütəllibovla əlaqəsi 1990-cı illərdə parlamentdəki çıxışlarını yaxşı xatırlayırıq. Spiker Oktay Əsədovsa deputatın çıxışına cavab olaraq deyib ki, bir-birinizə qarşı dözümlü olun. Sözümüz varsa ümumi danışmayaq. Hər kəsin xətrinə dəymək istəmirəm. Bir-birinizə qarşı dözümlü olun. Bu günə çatdıracaqlarımız bu qədər. Sabah eyni vaxtda görüşmək ümidi ilə salamat qalın.